Hər vaxtınız xeyir olsun. Bir sualımız var, istəyirik onu sizlə bölüşək. Sarı nöqtə xəstəliyi, AMD, yaşa bağlı makula degenerasiya xəstəliyi Azərbaycanca. Bu xəstəlik, sarı nöqtə xəstəliyi daha çox kimlərdə rast gəlinir? Sarı nöqtə xəstəliyi hal-hazırda hələ də tam səbəbi, etiologiyası məlum olmayan bir xəstəlikdir və gözümüzün, torlu qişamızın tam mərkəzində makula dediyimiz, yəni sarı nöqtə dediyimiz hissənin distrofik dəyişikliyidir, qidalanma pozukluğu nəticəsində olur. Yaşı 60, əvvəlki məlumatlar 60 idi. Çox təəssüf ki, son məlumatlar artıq məqalələr hal-hazırda artıq yaşı 50-ni keçəndən sonra bu xəstəlik artıq rast gəlməyə başlayır. Əvvəllər deyirdik, yaşı 60 keçmiş insanların təxminən 30%-də sarı nöqtə xəstəliyi olur. Hətta bəzən, yəni artıq mən də mat qalmışam və narahat olmağa başladım. Çünki 47, 48, 49 yaşında belə son zamanlar sarı nöqtə xəstəliyi ilə müraciət edən xəstələr görürəm və bu məni narahat eləməyə başlayır. Kimlərdə daha çox olur? Daha çox dediyimiz kimi yaş məsələsi yuxarı yaşlarda daha çox olur. Genetik, çünki əksəriyyətində baxırsan, doktor bacımda da var, doktor qardaşımda da var, doktor anamda da var idi, doktor xalamda da. Baxırsan ki, yəni nəsildə tək bir nəfərdə olmur. Bu adamda kiməsə bu diaqnozu qoyursansa, mütləq filan kəsdə də var idi. Yəni bu biraz da, hətta görmüşəm, yaşlı adamdılar. Tutaq 65 yaşında biridir, qardaşımda da var, baxırsan 68 yaşında, o birisi bacımda var, o da 71 yaşında. Baxırsan hamısında eyni xəstəlik var. Dərəcələri fərqli ola bilər, amma hamısında eyni xəstəlik olur. Və maraqlı bir təcrübə və məlumat var. Daha çox həyat standartı yüksək olan insanlarda daha çox olur. Yəni biraz qidalanmağına xüsusi fikir verən insanlarda daha çox olur. Ondan sonra monitor işi ilə çox işləyən insanlarda olur. Sonra siqaret çəkən insanlarda, iyli qoxulu və tüstü ortamlarda işləyən insanlarda daha çox olur. Təcrübə olaraq mən daha çox bunu biraz daha, əgər ümumi bir ad qoysaq, kimin ki torlu qişasının mərkəzi, makulası, qidalanması ilə bağlı problem varsa, yəni damarında ateroskleroz var və ya damarı normadan çox dardır, qanı daha qatıdır, oraya qida daha az gedirsə, həmin insanlarda o xəstəlik daha çox rast gəlinir. Günü-gündən bu xəstəlik artdığına görə mən açığı özüm nə edirəm? Çünki düzdür, mənim irsiyyətimdə sarı nöqtə xəstəliyi yoxdur. Amma mən də o risk qrupasındayam, çünki mən də artıq yaşım artır və mən də artıq antioksidant içmək məcburiyyətindəyəm. Həm qan damarlarımın mənfəzini qorumaq üçün, bir də antioksidant qrupu dərmanlar artıq içirəm, çünki xəstələri görüb narahat oluram. Heç kimsə sığortalamayıb, hər birimizin başımıza gələr o mövzular. İndidən tədbir görməliyik, gələcəkdə onunla bağlı ciddi problem yaşamayaq.